başımda qorxum göz üstü idi. Dövlət varsa, aşağıda qaz var, yuxarıda qaz var, burada bu məhəllədə yoxdur. İki kitabı var, iki kitabı yandı. Özüm şəhid ailəsiyəm, qaçqınım, hanı mənim qazım. Dillən də bura ərazi necə gedir? Bura yaşma bağları. Sumqayıta tabe edir. Qəsəbəsi yaşma bağları. Yaşma bağları gedir. Mövsümü yaşayış var da burada. Yox, yox, yox. Daimi də var. Mövsümü yaşayanda da imkanlılardır, de, təpənin üstündə. Deyək, qara təpədədir, villası var. Uşaq yaşayır. Gedəndə də axranı qoyur. Qazı da var, suyu da var, gedəndə də axranı qoyur. Amma biz daimi yaşayanların qazı yoxdur. Kim ki müvəqqəti yaşayır, onun qəsə qazı da var, suyu da var, işıq da var. Qaz olmayan ərazi nə qədər yerdir? Təxminən neçə yerdir? Çoxdur, çoxdur. Bir 10 küçə. 5 məhəllə. Yox, 10 küçə. 10 küçə var da harcılar. 10 küçədir. Belə ev hesabı olsa gəlir harca bir 60-70. 10 küçədir, qaz çəkilmir. Bax, bax, deyə yaşma marketin küçəsindən düz bu yana bir də deyə o küçəyə qədər qaz yoxdur. Oradan o yana da var, maraqlı bir şeydir ki. Necə olur? Çəkiliş gəlir, o yandan gəlir. Çəkib vərlə çəksin. Gedək, o başı da çəkiblər. Bu başı da çəkiblər, biz qalmışıq ortada. 57 turba ilə bütün küçələrə alaxət çəkilib. Yox, gəldilər bizim axşam çayızı, ölçdülər, piştdülər, səhər turbanı dağıtdılar, səhər turbanı yığdılar, götürdülər, yığdılar, getdilər. Üzr istəyirəm. Yəni, burada yaxın məsafədə qaz hardandı və bura müraciət eləyibsiniz, nə deyirlər? Yaxın məsafə bu Sokarındır. Buna deyirlər ki, ümumiyyətcə bu toq olmazdı, əl vurmaq olmaz. Bu Rusiyadan gələndi, bu köynə qazdı. Amma bağların özü üçün çəkilən xət, bizim üçün çəkilən xət, bax oradadır. 300 metr aralıdadır. Pul verib, buradan rəhmətli Arif vardı, indi rəhmətə gedib. Çəkdirib, bax, deyə buradadır. Hamısı da buradadır, gəlib çəkə bilərsiniz, dedi. Bu da dedi ki, hər az 1000 manat verin, qoşulun. 1000 manat verin, qoşulun. Bütün rəhmətə getdi, orada qaldı yarımçıq. İndi də rəhmətə gedib, elə-elə də qalıb o. Amma bağlar üçün çəkilən xətt oradadır. Baba orada. Təxminən hər məhliyə qədər 300 metr məsafədir. Hər məhliyə də çəkilib. 4 məhliyə çəkilməyib. 4 dənə məhliyə qaz çəkilişi dayandırılıb. 300 metr məsafədir, orada qaz idarəsindən müraciət eləmişik. Deyir, qaz idarəsinin rəisi məzuniyyətdədir, bizi göndəriblər baş injinerin yanına. Baş injiner deyir ki, biz vermişik podrası şirkətə, məndən qaz tələb eləməyin. Gedin onlara, onlar da 4000, 4500 pul istəyirlər. Mən də injinerə deyirəm ki, 4000, 4500 pulu verməyə bizim imkanımız yoxdur. Deyir, mən onlara heç nə tələb eləməyin. Deyirəm, kimlə tələb eləyək? Gedə Fransa səfirinə tələb elə, Amerika səfirinə tələb elə. Deyir, gedə Amerika səfirinə tələb elə. Özdə şəxsə mənim atvarmaya verir ki, məni filankəsi göndərib bura. O məni qazla təmir eləmir, Amerika səfiri. Xahiş edirəm ki, məni qazla təmir elə. Deyir, heç olmasa materialını özümüz köməkli eləyirik. Sizdən tələbimiz odur ki, bir daha bizə icazə verin, maliyyəçilik törətməyin. Heç olmasa özümüz də ustamızı tutaq, özümüz alaq materialımızı çəkək, ən azından o 4500-dən ucuz başa gələr bizə, 2000-ə başa gələr. Ona da yaxın durumlar ki, yox, konkret siz 4000-4500 pulu bizə verməlisiniz, biz gəlib xətti çəkməliyik. Sənin ustan deyir, bəlkə standarta uyğun çəkək. Deyirik, onda öz ustazı, öz işçi qüvvəsi göndərin, onlar standarta uyğun çəksin, biz də köməyimiz olar ki, materialımızı alaq. Ona da yaxın durumlar, konkret 4000-4500 pul verməlisiniz. Ya da deyir ki, Amerika səfirinə tələbini o sənə qaz versin. Üçqar yerlərdə. Qaçqınıq özümüzdə. Başqa vaxt sosial şəbəkələrdə eşidici qaçqınıq keyfdədir. Bu mənim qaçqın, bu da mənim yaşayışım. Baxın. Deməli, belə məlum olur ki, siz məcburi köçkünsünüz. Yəni, bəli, məcburi köçkünüm. Buradakıların hamısı məcburi köçkünüm. İndi məcburi köçkünlər üçün ev verilir. Yəni, sizin eviniz olduğu üçün yəqin ki, o imtiyazdan... Yox, ümumiyyətlə, bizi siyahi alan olmayıb ki, ev verilsin. Məlum, üzr istəyirəm. Bu evlər, bu torpaqlar heç bir qeydiyyətdə deyil belə gələndə ki, ona görə bizə ev verməsinlər. Bu, bax sənətidir. Bax sənətidir. Heç bizi siyahıya da almayıblar ki, burada belə bir insan yaşayır. Yəni siyahıda da yoxdur. Heç siyahıda da almayıblar. Cəhət yəni olmayacaq, məcburi köçürsən. Sənə burada şəraitin var ya, yoxdur. Yəni bu ərazidə bu məhlədə qaz var, məsələn, görsən o. O şəxsi pulu ilə çəkib, 6000-ə yaxın pulu çıxıb, bizim kimi adi bir insan. Çəkib özünə, pulu var, biraz çəkib. Sadəcə olaraq, o həminki kimi, deyir pulum var, gəlsən da çək, 4000, 4500, 5000. O da çəkib özü üçün, deyir 1000 manat verin. O da deyir, mən çəkmişəm, adama 1000 manat verin. Biz də hesabı 1000 manat ona çəkməyə, bunun sayğacı 2000-2500 bizdən pul çıxır. Abi qaçqın adamı 2000 haradan alır? Özdə mən gəlib çəkməliyəm. 2500-ü biz qaza haradan veririk? Yox, niyə mən verməliyəm? Qıraqçı orada çəkib, dövlət çəkib. Evinin yanından gətirib qoyub ora. Əgər varsa, hamı üçün var. Yoxdursa, heç kim üçün olmasın. 3 ay gəlib yaşayır, çəkməliyəm. 3 ay gəlib yaşayır, çıxıb qazıdan suyu da çəkməliyəm. Kimsə havayı yandırır. Bəli, 4000-i biz çəkib səhər gəlsin başqasına. Səhər yığışdırdılar. Məsələ bu yığışdırmadılar, satdılar ora bura. Bakan da yoxdur. Ölçü, biçi getdi, hamısı getdi. Sonra nəsə saxladılar. 3 ildir, bax, böyrümüzdə qaz yandırırlar, 3 ildir. Biz qalmışıq burada qazsız, 3 ildir, bu deyə bu yanda qaz yandırırlar. Elə bir yer elə çəkiblər ki, müəllim, gedib baxasız, orada yaşayış yoxdur. Amma ora qaz xətti gedir. Aşır, yaşayış yoxdur, dəniz qırağına qədər qaz var. Amma bax, bura çəkilmir, niyə? Dəniz qırağına qədər çəkilib. Çəkilir, get, bax, dağlar yerinə bax. Nəyə görə ki, imkanı var, pulu var, çəkib və biz qalmışıq qazın qırağında qalmışıq qazsız.
Pulun verib çəkiblər. Dalğanın yerinə çəkiblər. Dalğa o heç yox, dəniz qırağında bir dalğa. 2 kilometr, 3 kilometr gedirsən bir dənə ev yoxdur. Amma qaz xətti ordadır. Bir cəmaət burada yaşayan cəmaatı burada qaz xətti çəkilmir. Niyə? Deyirlər qaşqınlara yaxşı nətər? Qaşqınların qazı yoxdur amma yerlərin qazı belə. Əgər qaşqınlara yaxşı yaxşı bu yeməyi biz işığla bişiririksə, bu ayda 120 manat işığa verəcəksə, elə dövlət bizə 60 manat ailə başına çörək pulu verir güya. Güya çörək pulu verir, kömək edir. O heç bizim işığımıza çatdırmır. Qalmışdı. Yaxşı bu uşağı nə ilə saxlayaq? Bu uşağı məktəbə nə ilə göndərək? Buna yəni dövlət varsa, bir nə bilim adiyyəti bir qurum varsa, vallahi bir baxsın. Hamımız besavad qaşqın adamıq. Elə savadımız olsaydı o vaxtda ermənin qabağına qaçıb gəlməzdik də bura. İndi əgər ənzam olunmasa nəsə bir şey, o injinerin dediyi kimi məcbur qəliyək. Gələk Amerika səfirinə deyək ki, bu injiner bizə qaz vermir, xahiş edir, imkanınız varsa siz gəlin bizə 4 min, 3 min yardım edin, biz qaz çəkək özümüzə. Məcbur ki, eləyək. Yox, Amerika səfiri lazım deyək. O gəlsin, onsuz da Azərbaycan polisi örgənib dubin kənə adam döymək. Hə. Bizi də döysün. Bizi də döysün, döylənlərdən bizi biz. Döylənlərdən biri də biz olaq, axı bilək ki, biz də döyüldük. Elə də vursunlar ki, öylək canımız qutarsın. Ay, yani, belə yaşayışdan ölmək yaxşı. Yüngül xəsarət yetim, elə vursunlar ki, ölmək. Adam qaz açıb qaz yanıb. Odun buraya par. Məndə qaz yox. 5000-ə başa gəlir. 2 uşağım var. Mən ikisini bu gün aparıb Sumqayıtda qoymuşam. Nənəsinin babasının evinə çıxıb gəlmişəm. Yox, yağış yağdı, qar yağdı. Uşağı göndər şəhərə. Bəli. Valla mənim yaşım çatmasa da, mən böyüklərdən eşitmişəm ki, biz rayonda, Füzulidə qazımız da var idi, işıqımız da sonra. Mən gəlmişim şəhərə, 30 ildən sonra mən gəlmişim şəhərdə, qaz tapa bilmirəm. Yəni, o zaman torpağımı versin, gedim orada qaz görüm. Rezil tapa ona gəzirik, hansı da ördü. Qəbəliyə qaz çəkib, Qəbəliyə, Ucqar kəndə, Xınalığa qaz çəkib. Burada 10 kilometrdir, 10 kilometr. Sumqayıt ilə şəhərlə buranın arası 10 kilometrdir. 10 kilometr şəhərin yanında olan bu yaşma bağlar, masivində qaz yoxdur.